Azərbaycanlı model Günay Musayevanın sevgilisi Taha Tatlıcı ilə bağlı paylaşım etməməsi diqqət çəkir. Türkiyədə fəaliyyət göstərən sənətçi həmçinin Tahanı Instagramda izlədiyi şəxslər sırasından çıxarıb. Tatlıcılar ailəsinin varisindən olan Taha da artıq Musayevanı izləmir. Onlar birlikdə olan paylaşımlarını da sosial media hesablarından siliblər. Bütün bunlar isə ortaya onların ayrılması ilə bağlı müzakirə ortaya çıxarıb. Qeyd edək ki, Tatlıcı bir neçə həftə öncə əskərlikdən geri dönmüş və sevgilisi ilə bağlı paylaşımlar etmişdi.